Salam əziz şagirdlər, riyaziyyat dərsimizin vaxtı başladı. Dərsimizin bugünkü mövzusu iki addımlı məsələlərdir. Məsələləri həll etmək üçün biz dərslik səhifə 33-də verilən tapşırıqlara diqqət yetirəcəyik. Əvvəlcə gəlin nümunəyə diqqət edək. Budağa 11 sərçə qondu, onlardan 3-ü uçub getdi, budaqda neçə sərçə qaldı? Sonradan budağa 4 sərçə də qondu, budaqda cəmi neçə sərçə oldu? Diqqət yetirsəniz, bizə iki sual verilir. Bu sualların hər birini biz ayrı-ayrılıqda, yəni ayrı-ayrı addımlarla yerinə yetirəcəyik. İlk addımda biz birinci sualın cavabını tapmağa çalışacağıq. 11 sərçə var idi, 3-ü uçub getdi. Budaqda neçə sərçə qaldı? Qalan sərçələrin sayını tapmaq üçün biz 11-dən 3-ü çıxacağıq. Ona qədər azaltma üsulundan istifadə edirik və tapırıq ki, fərq 8-ə bərabərdir. İkinci addımda isə biz ikinci sualın cavabını tapmağa çalışırıq. Sonradan budağa 4 sərçə də qondu. Budaqda cəmi neçə sərçə oldu? 8 sərçə qalmışdı, 4 sərçə də qondu. Yəni 8-in üzərinə 4 əlavə edirik. Cəm 10-a qədər artırma üsulu ilə hesablasaq, 12 olduğunu tapacağıq. Deməli, budaqda cəmi 12 sərçə oldu. Keçək tapşırıqlara diqqət yetirək, tapşırıqları yerinə yetirərkən hər addıma uyğun ayrılıqda misal yazacağıq. Avtobusda 11 sərnişin var idi. Birinci dayanacaqda 3 sərnişində mindi. Avtobusda neçə sərnişin oldu? 11 sərnişin var idi, 3 sərnişində mindi. Deməli, ilk addımda misalımız 11+3 olacaq. Cəmi tapmaq üçün təkliklərin toplanma qaydasından istifadə edək. Birin üzərinə 3 əlavə etsək 4, onluğumuzu da əlavə edək, cəm 14-ə bərabərdir. Deməli, avtobusda 14 sərnişin oldu. İkinci addıma diqqət yetirək, görək ikinci addımda biz nəyi tapmalıyıq? İkinci dayanacaqda 6 sərnişin düşdü, avtobusda neçə sərnişin qaldı? 14 sərnişin var idi avtobusda, 6 sərnişin düşdü. Neçə sərnişin qaldığını tapmaq üçün biz sizinlə çıxma əməlindən istifadə edəcəyik. 14 çıxılsın 6. 10-a qədər azaltma üsulundan istifadə edək. 6-nı hissələrə ayıraq. Hissələrimiz 14-ün təkliyi 4 olduğu üçün 4 və 2 olacaq. 14-dən 4-ünü çıxırıq 10, 10-dan da 2-ni çıxırıq 8. Deməli, avtobusda 8 sərnişin qaldı. Tapşırıq 2. Aynur bağdan 12 armud dərib qaba yığdı. O, armudların 8-ini Samirə verdi. Qabda neçəsi qaldı? İlk addımda qabda qalan armudların sayını tapmalıyıq. 12 armuddan 8-ini Samirə verdi. Deməli, misalımız olacaq, 12 çıxılsın 8. 10-a qədər azaltma üsulundan istifadə edək. 8-i hissələrə ayıraq, birinci hissəmiz 12-nin təkliyi, yəni 2, digər hissəmiz isə 6 olacaq. Fərq isə bərabər olacaq 4-ə. Deməli, qabda 4 armud qaldı. İkinci hissəsini oxuyaq məsələni. Aynur yenidən bağdan 5 armud da dərib qaba qoydu. Qabda neçə armud oldu? İkinci addımda biz qaba əlavə olunan armudlarla birlikdə cəmi neçə armud olduğunu tapmalıyıq. 4 armud var idi, 5 armud da qaba qoyuldu. Deməli, 4+5 bərabərdir 9-a. Deməli, qabda 9 armud oldu. Tapşırıq 3. İdman yarışında 15 uşaq qaçırdı. Yolun yarısında 4 uşaq yorulub yarışdan çıxdı. Neçə uşaq qaldı? 15 uşaqdan 4-ü yarışdan çıxdı. Deməli, 15-dən 4-ünü çıxmalıyıq. Təkliklərin çıxılması üsulundan istifadə edək. 5-dən 4-ünü çıxacağıq. Fərq bərabərdir 1-ə. 10-luğu da əlavə edirik. Cavab 11. Deməli, hal-hazırda yarışda 11 uşaq iştirak edir. Məsələnin ikinci hissəsini oxuyaq. Finişə dək 3 uşaq da yarışı tərk etdi. Finişə neçə uşaq çatdı? İkinci addımda biz 11 uşaqdan daha 3 uşağını da yarışı tərk etdiyini gördük. Gəlin indi isə hesablayaq. 11-dən daha 3 nəfər çıxıb. Deməli, 11-dən 3 çıxırıq və 10-a qədər azaltma üsulundan istifadə edək. Hissələrimiz 1 və 2 olacaq. 11-dən 1-ini çıxırıq 10, 10-dan da 2 çıxırıq. 8. Deməli, finişə 8 uşaq qaldı. İş dəftəri səhifə 32-də olan məsələlərə də diqqət yetirək. Tapşırıq 1. Meyvə səbətində 8 alma və 6 nar var idi. Meyvə səbətində cəmi neçə meyvə var idi? Meyvələrin sayını gəlin toplayaq. 8 alma, 6 nar var idi. Cəmini tapaq, 8 + 6.
Cəmi tapmaq üçün ona tamamlama üsulundan istifadə edək. 6-nı hissələrə ayıraq. 8-in üzərinə 2 əlavə etsək 10 alınar. Ona görə də hissəmiz 2 və 4 olacaq. 8-in üzərinə 2 əlavə edirik 10, 10-un üzərinə 4 əlavə edirik 14. İkinci hissədə olan suala diqqət yetirək. Anar 2 alma yedi. Səbətdə neçə meyvə qaldı? Səbətdə 14 meyvə olduğunu tapdıq. Almalardan ikisini anar yedisə, deməli biz çıxma məhəllindən istifadə edəcəyik. 14 çıxılsın 2. Fərqi tapmaq üçün təkliklərə diqqət yetirək. 4-dən 2 çıxırıq 2, 10-luğu dəlavə edirik 12. Deməli, səbətdə 12 meyvə qaldı. Tapşırıq 2. Samir yığdığı 4 maşın və 9 təyyarə şəklini alboma qoymaq istədi. Samir alboma cəmi neçə şəkil qoymaq istədi? Albomda 10 şəkil üçün yer var. Neçə şəkil artıq qalar? Əvvəlcə gəlin ilk addımda olan sualın cavabını tapmağa çalışaq. Samir alboma cəmi neçə şəkil qoymaq istədi? Şərtdən məlum oldu ki, 4 maşın 9 təyyarə şəkili var idi. Gəlin onların cəmini tapaq. 4 üstəgəl 9. Ona tamamlama üsulundan istifadə edək. 9-u hissələrə ayıraq. 4-ün üzərinə 6 gəlsək 10 idir. Buna görə hissəmiz 6 və 3 olacaq. 4-ün üzərinə 6 əlavə edirik 10, 10-un da üzərinə 3 cəm bərabərdir 13-ə. Deməli, Samirin ümumilikdə 13 şəkli var idi. İndi isə gəlin məsələnin ikinci hissəsi ilə tanış olaq. Albomda 10 şəkil üçün yer var. Neçə şəkil artıq qalar? Tapdıq ki, ümumilikdə 13 şəkil var. Əgər bunlardan 10-u alboma yerləşirsə, neçəsi artıq qalar? Biz çıxma məhəllindən istifadə edək və tapaq. 13 çıxılsın 10. Fərqi tapmaq üçün 13-ü 10-luq və təkliyə ayıraq 10 və 3. Çıxılanımız 10 olduğu üçün 10-u çıxırıq və cavab bərabərdir 3-ə. Deməli, 3 şəkil artıq qalar. Tapşırıq 3. Güldanda 8 nərgiz və 5 qızıl gül var. Güldanda cəmi neçə gül var? Səbinə güldandan 3 nərgiz laləyə bağışladı. Güldanda neçə gül qaldı? Gəlin əvvəlcə məsələnin ilk addımını yerinə yetirək. 8 nərgiz 5 qızıl gül var. Cəmi neçə gül var? Cəmi tapmaq üçün toplam əməlindən istifadə edək. 8 üstəgəl 5 bərabərdir. Ona tamamlama üsulundan istifadə edək. 8-in üzərinə 2 əlavə edəndə 10 alındığı üçün, deməli, hissələrimizdən biri 2, digəri isə 3 olacaq. 8-in üzərinə 2 əlavə edirik 10, 10-un da üzərinə 3 əlavə edirik 13. Deməli, güldanda 13 gül var idi. İlk addımı yerinə yetirdik. İndi isə ikinci addıma diqqət yetirək. Səbinə güldandan 3 nərgizi laləyə bağışladı. Güldanda neçə gül qaldı? 13 güldən 3-ünü laləyə bağışlayıblar. Deməli, biz 13 çıx 3 yazacağıq. İndi isə fərqi tapmaq üçün 13-ü hissələrə ayıraq. 10-luq və təklik hissələrə. 10 və 3. Çıxılanımız 3-dür. Deməli, fərq bərabər olacaq 10-a. Deməli, güldanda 10 gül qaldı. İş dəftərində olan digər tapşırıqları da sərbəst şəkildə yerinə yetirməyi unutmayın. Sağ olun, gələn dərslərdə görüşənə dək. Salam əziz birincilər. Bizim bugünkü həyat bilgisi dərsindən olan mövzumuz insanlara hörmət və qayğı adlanır. Uşaqlar, mövzumuza başlamazdan əvvəl sizi iki şəkil nümayiş elətdirəcəm və 5-ə qədər sayacağım. Hər iki şəklə diqqətlə baxın, daha sonra isə həmin şəkillər üzrə danışacağıq. Hər bir şəklə ayrı-ayrılıqda diqqət yetirin. Birinci şəklə baxırıq. 1, 2, 3, 4, 5 və ikinci şəklə nəzər salırıq. 1, 2, 3, 4, 5. Uşaqlar, gəlin görək, biz şəkillərdə nə gördük? Məsələn, birinci şəklə baxaq. Birinci şəkildə siz nə gördünüz? Bir uşaq obrazı var və ona öz qayğısını göstərən bir ata obrazı var. İki şəxsi gördük. Uşaqlar, ikinci şəklə baxdıqda isə bu şəkildə uşaqları görürük və onlara maraqla nəsə oxuyan bir yaşlı şəxsi görürük. Gəlin görək, bu iki şəklin ümumi oxşar cəhət nədən ibarətdir və ümumiyyətlə, şəkillərdə olan insanların arasındakı münasibət necədir? Afərin sizə, onların hər bir şəkildə olan münasibəti
hörmət, sevgi və qayğı üzərində qurulub. Məsələn, birinci şəkildə biz atanın oğlu olan nəvazişini, qayğısını görürük. Eyni zamanda ikinci şəkildə də yaşlı şəxsin uşaqlara olan qayğısını, onlara rahat, sakit şəkildə oturub kitab oxumasını görürük. Deməli, o həm balacalara öz sevgisini, həm də öz qayğısını çatdırır. Uşaqlar da hörmətlə onu dinləyirlər. Uşaqlar, gəlin, indi başqa bir tapşırığa nəzər salaq. Bu tapşırıqda şəkillər verilmişdi və şəkillər hər birinə nəzər salacaq. Bu şəkillərdən hansında böyüyü hörmətlə bağlı bir şəkil olduğunu tapacaq. Yəni, hansı şəkli böyüyü hörmət adlandırmaq olar? Bax, onu müəyyənləşdirməliyik. Gəlin, birinciyə baxaq. Birinci şəklə diqqət yetirin. Nə görürsünüz burada? Gördüyünüz kimi bir böyük uşaq obrazı var və digərində isə balaca bir uşaq obrazı kimi təsvir olunmuş bir qarışqa var. Hər ikisi qarışqadır, böyük və kiçik. Görünür ki, onlar balaca uşağın dəcəli eləməsi ucbatından əlində kibrit çöpünü yandırıb, digər ondan yaşca böyük olan isə ondan həmin o kibritin və kibrit çöpünün alınması ilə məşğuldur. Şəkildə bu təsvir olunub. Bunu böyüyü hörmət kimi adlandırmaq olarmı bu şəkli? Təbii ki, yox. Gəlin ikinciyə baxaq. İkincidə nə təsvir olunub uşaqlar? Bir obraz velosiped sürürmüş. Velosiped gördüyünüz kimi yerdədir. Yəni, yəqin ki, o yıxılıb. Hətta onun dizlərinə baxsaq, biz onun dizlərinin qanadığını görərik. Deməli, o yıxılıb. Digər obraz isə ona kömək edir. Yəni, qalxmasına kömək edir, yardımcı olur. Bəs bu şəkli necə adlandıra bilərik uşaqlar? Burada böyüyü hörmət şəkli kimi bunu təsvir edə bilərikmi? Afərin sizə. Yox, burada söhbət yardımlaşmaqdan, bir-birinə kömək etməkdən gedir. Və üçüncü şəklə baxırıq. Üçüncü şəkildə isə yaşlı bir obraz var və ona kömək eləyən bir gənc obrazı var. Burada isə gördüyünüz kimi yaşlı şəxsin çantasını bu uşaq və yaxud bu gənc daşıyır. Uşaqlar, bəs bu şəkli necə? Böyüyü hörmət kimi adlandırmaq olarmı? Afərin, bax bu üçüncü şəkli böyüyü hörmət adlandırmaq olar və biz onu nişanlayırıq. Gəlin burada qeyd eləyək və növbəti tapşırığımıza keçək. Növbəti tapşırığımız isə uşaqlar, bax bunlarla bağlıdır. Gördüyünüz kimi burada da üç şəkil verilmişdi. Şəkillərə diqqətlə baxmağınızı istəyirəm. Uşaqlar, şəkillərdə yardıma, qayğıya ehtiyacı olan insanlar təsvir olunmuşdur. Gəlin, hər bir şəklə ayrı-ayrılıqda baxaq və sizcə niyə mən onları yardıma ehtiyacı olan şəxs kimi adlandırdım, qayğıya ehtiyacı olan şəxs kimi adlandırdım? Sizcə mən bunu niyə belə etdim? Afərin, gəlin birinci şəklə baxaq və həmin şəkildə nə təsvir olunduğunu mənimlə bərabər siz də deyin. Birinci şəkildə xəstə təsvir olunmuşdur və ona qulluq edən tibb bacısı. İkinci şəkildə velosipedi yeni sürməyi öyrənən bir qızcığaz və ona kömək edən ata obrazı təsvir olunmuşdu. Üçüncüdə isə bir yaşlı şəxs və ona öz çantasını daşımaqda kömək edən oğlan təsvir olunmuşdu. Uşaqlar, gördüyünüz kimi bu üç şəklin üçündə də bir şəxsin digər şəxsə qayğı ilə, hörmətlə yanaşması göstərilir. Onun qayğısına qalması təsvir olunmuşdu. Deməli, bu şəxslərin doğrudan da müəyyən qədər qayğıya ehtiyacı var. Birinci şəkildə qız xəstə olduğuna görə qayğıya ehtiyacı var. İkinci şəkildə qızcığaz velosipedi yeni sürməyə başladığına görə, yıxılma təhlükəsi olduğuna görə qayğıya ehtiyacı var. Üçüncü şəkildə isə qoca əlindəki çantanı daşımaqda çətinlik çəkdiyi üçün onun qayğıya və köməyə ehtiyacı var. Bu qədər uşaqlar. Biz artıq bu şəkillər üzrə də işi tamamladıq və sonda sizin nəzərinizə çatdırmaq istəyirəm ki, qocalara yardım göstərmək, onların qayğısına qalmaq, yaşlılara və hörmət etmək hər bir dövləti borcudur və təbii ki, bizim dövlətimiz də bunun öhdəsindən gəlir. Uşaqlar, biz artıq bugün insanlara hörmət və qayğı ilə yanaşmağın yollarını öyrəndik və onunla bağlı olaraq dərsimizi artıq yekunlaşdırırıq. Uşaqlar, yekunda isə mən sizin nəzərinizə çatdırmaq istəyirəm ki, yaxşı olar dostlarınızla da bu mövzunu müzakirə eləyəsiniz və müzakirə nəticəsində əldə elədiyiniz məlumatları digər yoldaşlarınıza və yaxud həmyaşıdlarınıza çatdırasınız.
Sonda isə koronavirusla bağlı olan qaydaları bir daha təkrarlayaq. Dezinfeksiyacı vasitələrdən istifadə edirik, ara məsafəni gözləyirik və tibbi maskaları taxırıq. Belə olduqda həm özümüzü, həm başqalarını koronavirusdan qoruyacağıq. Sağ olun, sağlam olun, növbəti dərslərdə mütləq görüşərik.